Ölkə gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. ARP xəbərin bugün olan həssas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Qubadlı azadlığının bir ilini qeyd edir. Yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır. Bugün də prezident və xanımı azad Qubadlıda idilər. Əhalinin yarıdan çoxu peyvənd olunub, amma virustan ölənlərin sayı ötən ildən 5 dəfə çoxdur. Gücləndirici dozundan deməli olunması məqsədə uyğun sayılır. Üçüncü dozanın zəruriliyi vaksinlərin keyfiyyəti ilə bağlı suallar yaradır. Pandemiyanın yayılmasında, idarə olunmasında mən düşünürəm ki... Post-pandemiyaya gedən yolda qarşıya çıxan çətinliklər. Polis yarım tikinli narkotik yuvasına çevrənlərə qarşı əməliyyat keçirdi. Ağ ölümü yayan 3 nəfər saxlanıldı. Bakının köhnə dərdindən xilas olmaq istəyənlərin yeni vasitəsi. Ən yaxşı alternativ variantdır. Nə probka görürsən, nə bir şey, rahat gedirsən, işə gəlirsən. Dördü iki təkərə dəyişənlərin maniyəsi də var. Zolaqlara daxil olması qanunla tənzimlənə bilər. Ekspertlərin təklifi və mövcud reallıq. Bəli, bugün Qubadlı azadlığının bir ilini qeyd edir və bugün də ənənə pozulmadı. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qubadlıda səfərdə olublar. Dövlət başçısı və birinci xanım Xudafərin Qubadlı-Laçın avtomobil yolunun 10-cu kilometrliyindən Qubadlı şəhər mərkəzinə gedən Xanlıq Qubadlı yolunun təməl qoyma mərasimində Azərenerji Açıq Səhmdar Cəmiyyətinin sistem əhəmiyyətli Qubadlı yarımstansiyasının Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissə kompleksinin açılışlarında iştirak ediblər. Sonra prezident və xanımı Qubadlı rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüblər. Prezident İlham Əliyev Qubadlı şəhərinin baş planının hazırlanması məqsədi ilə Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə ilkin olaraq 500 min manası ayrılması haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev Özbəkistanın yenidən dövlət başçısı seçilməsi münasibəti ilə Şavkat Mirziyoyevə təbrik məktubu ünvanlayıb. Məktubda ölkə başçısı Azərbaycan-Özbəkistan dostluğu və strateji tərəfdaşlığının qardaş xalqlarımızın iradəsinə uyğun olaraq bundan sonra da yüksələn xətlə inkişaf edəcəyinə və möhkəmlənəcəyinə əminlik ifadə olunub. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan sabah Azərbaycana gəlir. Bir günlük işgüzar səfəri çərçivəsində Türkiyəli lider Prezident İlham Əliyev tərəfindən qarşılanacaq. Azərbaycan və Türkiyə Prezidentləri işğaldan azad olunan Füzulidə yenidən inşa edilən beynəlxalq hava limanının açılışında iştirak edəcəklər. Prezident İlham Əliyev isə gələn ay Türkiyəyə səfər edəcək. Bu barədə Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı rəsmi Twitter hesabında məlumat verib. O, Azərbaycan və Türkiyə prezidentlərinin 26 oktyabrda bir il ərzində 3-cü dəfə Qarabağda, 4-cü dəfə isə noyabrın 12-sində İstanbulda görüşəcəklərini yazıb. Ərdəbildən Azərbaycana dəmir yolu xətti çəkiləcək. Bu barədə İranın Yollar və Şəhər Salma Naziri Rüstəm Qasimin məlumat verib. Bildirib ki, Ərdəbildən Parsabadı oradan da Azərbaycana çəkiləcək dəmir yolu xəttini artıq 40 milyon manat vəsait ayrılıb. Həmçinin vurgulayıb ki, dəmir yolu xətti ilə paralel magistral avtomobil yolunun çəkilməsi də nəzərdə tutulur. Qeyd edək ki, Parsabad şəhəri Araz çayının sahilində Azərbaycanın Horadiz qəsəbəsi ilə həmsərhəd regionda yerləşir. Əhalinin yarıdan çoxu peyvənd olunub, amma virustan ölənlərin sayı ötən ildən 5 dəfə çoxdur. Gücləndirici dozundan deməli olunması məqsədə uyğun sayılır. Üçüncü dozanın zəruriliyi vaksinlərin keyfiyyəti ilə bağlı suallar yaradır. Pandemiyanın yayılmasında, idarə olunmasında mən düşünürəm ki... Post-pandemiyaya gedən yolda qarşıya çıxan çətinliklər...
Ötən həftə təklif kimi irəli sürülmüşdü, amma bugün artıq rəsmi təsdiqini tapdı. Söhbət risk qrupuna daxil olmayan hamilə qadınların da hamiləliyin 12 həftəsindən sonra yazılı razılıqları əsasında Pfizer vaksini ilə peyvənd olunmasından gedir. Bu barədə Səhiyyə Nazirliyindən məlumat verilib. Bildirilib ki, koronavirusun daha yoluxucu delta ştamının gündəmdə olması virusdan daha ciddi mübarizə aparılmasına zərur edir. Bundan əlavə, mövsümlə əlaqədar havanın dəyişməsi də epidemiyanın daha geniş yayılması riskini artırır. Son elmi tədqiqatların nəticələrini bəzi ölkələrin vaksinasiya təcrübəsini nəzərə alaraq risk qrupuna daxil olan hamilə qadınları yaşı 35-dən yuxarı olan pillənmə, diabet, hipertenziya, böyrək və qaraciyər xroniki xəstəlikləri olan şəxsləri Pfizer vaksini ilə peyvənd olunmaları tövsiyə edilir. Hamilə qadınlar peyvənd olunduqda onların əks göstərir sertifikatı vaksin sertifikatı ilə əvəzlənəcək. Bu arada İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi immunitet sertifikatının peyvənd sertifikatı ilə əvəzlənməsinin qaydasını açıqlayıb. Bildirib ki, COVID-19-a yoluxmuş və immunitet sertifikatı əldə edən şəxs 6-cı aydan başlayaraq, yəni sertifikatın qüvvədə olma tarixi bitdikdən sonra 56 gün müddətində booster doza vurdura bilər. Booster dozanı vurdurmaqla vətəndaş immunitet sertifikatının müddətini müddətsiz olaraq uzadır. Yoluxmadan 5 ay sonra vaksinasiya üçün randevu ETSCOVA saytı üzərindən onlayn növbə götürə bilər. Əgər booster dozanı vurdurmaq üçün tələb olunan vaxt, yəni ki, 2 ay ötürlərsə, o zaman peyvənd sertifikatı əldə etmək üçün hər iki doza vaksin vurulmalıdır. Belə ki, vətəndaş birinci dozadan 28 gün sonra ikinci doza peyvənd vurduraraq immunitet sertifikatını peyvənd sertifikatı ilə əvəzləyə bilər. Azərbaycanda bugün 1477 nəfər koronavirusa yoluxub, 628 nəfər sağalıb və həyatını itirənlərin sayı 21-dir. Ötən ilin bugün nəzər salaq, 946 yoluxma, 228 sağalma və 7 ölüm faktı. Amma keçən ilin bu vaxtlarında hələ peyvəndlər icad edilməmiş, ayrı-ayrı ölkələrdə sınaq məqsədi ilə buraxılanlar da Dünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənməmişdi. Vaksinlərin kütləvi istehsalına başlanmasından qısa müddət sonra Azərbaycan dünyanın ən etibarlı hesab etdiyi peyvəndlərin ölkəyə gətirməsinə nail oldu. Yanvar ayından başlanan sürətli peyvəndlənmə prosesində artıq ciddi rəqəmlərə gəlib çatmışıq və bugün olan statistikaya görə 4.323.260 nəfər vaksinasiyanın hər iki mərhələsindən keçib. Bu isə ölkə əhalisinin 50%-dən çoxu deməkdir. Hələ bunun üzərinə yoluxub sağaldığına görə immunitet qazanmış insanları da əlavə etsək, çox böyük rəqəm alınır. Bəs ilahət davam etdirəcək. Oktyabr ayının ilk 25 günündə 9702 nəfər yoluxub, 3325 nəfər sağalıb, 80 nəfər dünyasını dəyişib. Bu, ötən ilin rəqəmləridir. Bu ilin oktyabr ayında isə 25 günə yoluxanların sayı 34753, sağalanlar 25830, həyatını itirənlər 395 nəfərdir. Başqa sözlə yoluxma 3 dəfə, ölüm halları 5 dəfə artıb. Amma vaksinasiyanın və qazanılan immunitetin yüksək faizə çatdığını nəzərə alsaq, bu rəqəmlər əksinə azalmalı idi. Suallar yaranır. Bunlardan biri, hər iki doza üzrə 5 milyona yaxınlaşan peyvəndlənmə prosesində saxtakarlıq şübhələridir. Sistemdə vaksinasiyadan keçmiş kimi görünüb, saxta COVID pasportu alanların sayı bu yerdə vacib rol oynayır. Təbii ki, bizə daim əməliyyat məlumatları daxil olur və biz bəzən bu əməliyyat məlumatları yoxlayan zaman onların həqiqətən də doğru olduğunu və yaxud da ki, yanlış olduğunu aşkar edirik. Doğru olan əməliyyat məlumatları ətrafında əməliyyatlar həyata keçirilir və saxta COVID pasportu alan şəxsdə, satan şəxsdə tərəfimizdən müəyyənləşdirilərək qanunla nəzərdə tutulan qaydada cəzalandırılırlar. Son vaxtlar təbii ki, bizim apardığımız profilaktik tədbirlər nəticəsində, ictimaiyyətə təqdim etdiyimiz məlumatlar nəticəsində belə məlumatların sayı qat-qat azalıb. Əgər vaksinasiya prosesində ümumi sayı ciddi təsir edəcək qədər saxtakarlığa imkan verilmirsə, deməli, başqa sual işə düşür. Bəlkə Dünya Səhiyyə Təşkilatının qəbul etdiyi, ölkələrin böyük səy göstərərək tədbiqinə başladığı vaksinlərdədir problem. Müxtəlif vasitələrlə pul qazanmaq yolunu tuturlar. Yəni, buna bir biznes kimi baxırlar. Amma bax elə bunun biznes kimi baxılmasının qarşısını almaq üçün Dünya Səhiyyə Təşkilatı burada bir tənzimləyici orqandır. O işinin
öhdəsindən belə görünür ki, düzgün gələ bilmir, dərman preparatlarını düzgün hazırlatdıra bilməyib, buna nəzarət edə bilmir. Ona sərf etmir ki, bir mənalı olaraq bu dərmanı hazırlasın və cəmiyyətə Bakının köhnə dərdindən xilas olmaq istəyənlərin yeni vasitəsi. Ən yaxşı alternativ variantdır. Nə probka görürsən, nə bir şey, rahat gedirsən, işə gəlirsən. Dördü iki təkərə dəyişənlərin maniyəsi də var. Zolaqlara daxil olması qanunla tənzimlənə bilər. Ekspertlərin təklifi və mövcud reallıq. Davam edirik. Bəli, Qubadlı şəhərinin işğaldan azad olunmasından bir il ötür. Ötən ilin bugünə qısa səyahət eləyəcəyik. Qubadlı şəhərinin işğaldan azad olunması ilə yaşadığımız həyəcan, sevinç hisslərini bir daha yada salaq. Ötən ilin bugünü idi. Dəfələrlə Ermənistan Sahlı Qüvvələrinin hücumuna məruz qalan, kəndləri yandırılan, dinc əhalisinə divan tutulan Qubadlının azadlığa qovuşduğu tarix. Xalq cəfənin bütün xoş xəbərləri kimi Qubadlı şəhəri və rayonun bir sıra kəndlərinin işğaldan azad olunması xəbərini də elə Ali Baş Komandan İlham Əliyevdən aldı. Qubadlı rayonunun dünən azad edilmiş yaşayış məntəqələri, Padar, Əfəndilər, Yusif Bəyli, Çay Tumas, Xanlıq, Sarı Yataq, Molla Bürhan və Qubadlı şəhəri. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır! Cəfədən gələn bu xəbərdən sonra sevincindən yerində dura bilməyən hər kəs ötən ilin bu günü küçələrə axışdı. Amma həmin gün sevinən təkcə Qubadlılar deyildi. Qarabağ həsrətini yaşayan bütün azərbaycanlılar həmin gün içində boğub saxladığı illərin qələbə həsrətini bölüşməyə tələsirdi. 27 ildir bunu həsrətin gözləyirdi, Qubadlı həsrəti. Qızım, sevincimin həddi hüdudu yoxdur. Başına dönüm sənin. Qarabağ bizimdir. Neyi səhv keçirdiniz? O qədər ağlamışam sevindiyimdən. İndi Allah haqqı, indi canım gözümün yaşı quruyub. Namımızın gözü aydın olsun ki, şəhidimizin qanı yerdə qalmadı. 44 günlük müharibədən sonra Qubadlını görmək və gördüklərimizi göstərmək üçün biz də azad olunan rayonu üst tutduq. Həm bu ərazilərin Ermənistanın işğal dövründə yerlə yeksan etdiyi yaşayış məskənlərini, mədəniyyət abidələrini, həm də işğaldan sonra görülən bərpa, mina təmizləmə işlərini obyektivimizlə göstərdik. Hazırda Qubadlı rayonunun Xəndək kəndindəyik. Ən şiddətli döyüşlər gedirdi Qubadlının girişində və eləcə də mərkəzində. Jurnalistlərin Qubadlı və Cəbrayıla səfəri artıq başlayıb.
Azərbaycan Silahlı Qüvvələri Vətən Müharibəsinin 27-ci günü, oktyabrın 23-də Qubadlı ərazisinə daxil olur. Rayonun yaşayış məntəqələrini erməni işğalçılarından təmizləməyə başlayır. Həmin gün Qubadlının ilk yaşayış məntəqələri Zilanlı, Kürt Mahsurlu, Muğanlı və Alaqurşaq kəndləri işğaldan azad edilir. Oktyabrın 25-də Vətən Müharibəsinin 29-cu günü isə ordumuz Qubadlı şəhərini və rayonun daha bir neçə kəndini azadlığına qovuşdurur. Bu arada Qubadlıda televiziya və radio yayımı təmin olunub. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin məlumatına görə Xanlıq radio televiziya yayım stansiyasının mövcud 50 metrlik qülləsindən istifadə olunmaqla 8 televiziya və 2 radio proqramı Qubadlı şəhəri və rayonun 12 kəndində bərpa edilib. Qubadlı rayonun Əlibəyli, Qoturbulaq, Xocahan, Qapanlı, Muğanlı, Hal, Xanlıq, Hənzəli, Əfəndilər, Qəzyan, Saray və Yuxarı Mollu kəndləri olmaqla ümumilikdə 12 kəndində yayım təmin olunub. Bundan əlavə, cari ilin 20 oktyabrında Zəngilan rayonunda Mincivan radio-televiziya yayım stansiyasının mövcud 30 metrlik qülləsindən istifadə olunmaqla 8 televiziya və 2 radio proqramın Zəngilan şəhəri və Zəngilan rayonunun 10-dan artıq kəndində yayımı başlanılıb. Ötən ilin bugünü Qubadlıda məğlub olaraq geri çəkilən düşmən əlində olan silah sursatlarını da qoyub qaçdı. Daxili İşlər Nazirliyinin məlumatına görə rayon ərazisində düşmənin tərk etdiyi hərbi mövqələrdən 7 avtomat, 2 pulemyot, 1 qumbara atan, 1 mina atan qurğusu, 42 qumbara, 314 qumbara atan mərmisi, 118 mina atan mərmisi, 280 müxtəlif növ alışdırıcılar, 22 minə yaxın müxtəlif çaplı patronlar, 31 partlayıcı vasitə və digər sursatlar aşkarlanıb. Bundan başqa rayonun Davudlu, Bəxtiyarlı və Əliqulu uşağı kəndlərinin ərazisində yabanı halda bitmiş ümumi çəksi 7 tona yaxın olan 12668 ədəd çətənə bitkisi yığılaraq məhv edilib. Davam edirik. Paytaxtda narkotik vasitələrin qanunsuz dövriyyəsində əli olan 3 nəfər saxlanılıb. Onlar paytaxt sakinləri Eldəniz Əkbərov, Cavid Məhərrəmov və Vüsal Saidovdur. Həmin şəxslərin Yasamal rayonunda Zivərbəy Əhmədbəyov küçəsi 10 ünvanında yerləşən yarımçıq tikilinin partlanma yerində narkotik vasitələri satdıqları məlum olub. Saxlanılan şəxslərin üzərindən narkotik vasitələr və onları istifadə etmək üçün lazım olan ləvazimatlar aşkarlanıb. Son 10 gündə Yasamal rayonunda da keçirilən digər əməliyyatlarda daha 12 nəfər də tutulub, onlardan da külli miqdarda narkotik vasitə, heroin və metamfetamin aşkarlanıb, faktla bağlı araşdırmaları aparılır. Bakının köhnə dərdindən xilas olmaq üçün zaman-zaman çarə axtarışında olanlar olur. Hətta rəsmi qurumların aciz qaldığı və ya sadəcə seyr etdiyi vəziyyətdən çıxış yolu tapanlar da var. Skuter idarə edənlər. Bu nəqliyyat vasitəsinin tərəfdarları indi bunlar üçün paytaxtda dayanacaqların yaradılmasını təklif edirlər və deyilənə görə bu yoldan sıxlığın da qarşısı alına bilər. Biz də təklifin nə qədər real olduğunu və paytaxtın yol infrastrukturunun buna imkan verib vermədiyini öyrənmişik. Son bir ildir paytaxt küçələrində elektroskuterlərin sayı artıb. Əvvəllər parklarda və istirahət zonalarında daha çox rast gəldiyimiz bu iki təkərlidən hazırda şəhər mərkəzində yaşayanların əksəriyyəti hər gün işə gedib gələrkən istifadə edir. Səbəb isə sadədir. Bakının əsəbləri tarıma çəkən iri tıxaclarından xilas olmaq. Mən işə skuterlə gedirəm, skuterlə də gəlirəm. Çox əladır. Həm rahatdır, həm də ki, nə probka görürsən, nə bir şey, rahat gedirsən, şey gəlirsən. Amma biraz təhlükəlidir. Yolu yoxdur yəni bunun. Mən gedəndə yəni maşın yolu ilə gedirəm. Keçən illə müqayisə eləsək, bu il daha çox istifadəçi var. Hər gün gəlib sürürlər. Əsasən də axşam 50 nəfərdən çox olar. Həm sürətlidir, həm də rahatdır. İstənilən yerə məsafəni daha tez qət edirsən. Ən yaxşı alternativ variantdır. Şəhər içərisində piyada şəkildə hərəkət edirik və skuterlər belə qeyri-peşəkar, yəni maksimum şəkildə qeyri-peşəkar olan skuter sürücüləri tərəfindən, yəni o qədər pis idarə edilir ki, yəni adam qorxur ki, üstünə çıxacaq. Azərbaycanda velosiped yollarının olmaması kimi skuterlərində yolu yoxdur və bu yollar tənzimlənsə, şəhər infrastrukturunda bunlar qurulsa, belə problemlər yaşanmaz.
Elə ekspertlər də eyni fikirdədirlər. Elməddin Muradlı deyir ki, şəhərin hazırki yol infrastrukturu bu təklifin qısa bir müddətdə reallaşmasına imkan verməyəcək. Bunun üçün ilk növbədə qanunvericiliyə dəyişiklik edilməli, aidiyyatı qurumlar qarşısında tələb qoyulmalıdır. Əgər velosiped zolaqları nə vaxtsa olacaqsa, o zaman skuterlərin də orada istifadə eləməsi, həmin zolaqlara daxil olması qanunla tənzimlənə bilər, nəzərə alına bilər. Bakı Şəhər İcra Hakimiyyəti də buna maraq göstərməlidir, Bakı Nəqliyyat Agentliyi də. Mən bildiyim qədər ilə yeni qanunvericilik hazırlanır, yol hərəkəti haqqında qanun tam olaraq yenilənəcək və burada müəyyən məsələlərin də nəzərə alınması gözlənilir. Deməli, əsas məsələ həm qanunvericilik bazasının olması, eyni zamanda paytaxtın yol infrastrukturunun buna imkan verməsidir. Düzdür, illərdir tıxacılarla apardığımız mübarizə nəticəsiz qalıb. Bunu görəndə təklifin reallaşacağına inamımız da azalır. Onu da deyək ki, hazırda Avropanın iri şəhərlərində, o cümlədən qonşu Türkiyədə skuterlər fərdi nəqliyyat vasitəsi kimi geniş yayılıb. Gündüz Vaqifoğlu, Vasif Miradəmoğlu, ARB Xəbər. Yeni yaradılan Dost İnklusiv İnkişaf və Yaradıcılıq Mərkəzində sağlamlıq imkanları məhdud şəxslərə sənətin sirrləri öyrədiləcək. Şəhid ailəsi üzvlərinin və həssas qrupların cəmiyyətə inteqrasiyası üçün yaradılan mərkəzdə noyabrdan təlim tədris başlayacaq. Eyni vaxtda 100-ədək şəxsə xidmət göstərəcək İnklusiv İnkişaf və Yaradıcılıq Mərkəzində şəhid ailəsinin üzvlərinə, eləcə də sağlamlıq imkanları məhdud şəxslərə təlimlər keçiriləcək. Gəlin, mərkəzin fəaliyyəti ilə yaxından tanış olaq. Mərkəzin fəaliyyətə başlaması ilə 60 nəfər daimi işlə təmin olunacaq. Eləcə də burada 20-ədək dost könüllüsü fəaliyyət göstərəcək və ən əsası təlimlərə 5 yaşdan yuxarı şəxslər cəlb ediləcək. Mərkəzdə teatr və musiqli proqramların təşkili üçün 121 nəfərlik auditorium, 9 müxtəlif studiya və kitabxana yaradılıb. Həssas qrupların cəmiyyətə inteqrasiyasını hədəfləyən məkanda 64 nəfərlik yeməkxana da yerləşir. Burada sağlamlıq imkanları məhdud şəxslərə milli və Avropa mətbəxi üzrə təlimlər keçiriləcək. Mərkəzdə fəaliyyət göstərən təsviri incəsənət studiyasında isə müxtəlif materialların, kətan, şüşə və ipəyin üzərində rəsim çəkilməsi tədris olunacaq. Xalçaçılıq studiyasında isə xalça toxunması, eləcə də tarixən Azərbaycanda mövcud olmuş 7 xalçaçılıq məktəbinin əsasları da tədris olunacaq. Mərkəzdə səs yazma və media, rəqs otaqları və musiqi studiyası da yer alır. Təlimlərə qatılacaq şəxslərə oyma sənətinin sirləri öyrədiləcək. Keramika studiyasında dərs keçənlər isə dulusçuluğun sirlərini öyrənə biləcək. Bütün müəllimlər xüsusi təlim keçmiş uşaq müəllimlərdir. Nəinki uşaqlarla təlim və tədris, bu sənətin təlim və tədrisini eləyəcəklər. Onlar həm də uşaqların psixoloji vəziyyətlərini stabilləşdirməyə, psixoloji vəziyyətləri ilə məşğul olmağa çalışacaqlar. Hər bir uşaq üçün fərdi uçot planı tərtib olunacaq və biz onun nəticəsində bilə biləcəyik ki, bu uşaq 6 aya və yaxud da 12 aya və yaxud da 8 aya mənimsəyə biləcək bu kursu. Burada görmə məhdudiyyətli şəxslər üçün Brail əlifbası ilə olan kitablardan ibarət güşələr də yaradılacaq. Mərkəz noyabrdan etibarən qapılarını təlimçilərin üzünə açacaq. Bugün şəhid ailələri, müharibə əlilləri, gözdən əlilliyi olan şəxslər və dövlət uşaq müəssisələrinin məzunlarına daha 50 mənzil təqdim olunub. Mənzillər Xocəsənd qəsəbəsində inşa olunub. Ötən dövrdə 11 minə yaxın şəhid ailəsi və müharibə əlilini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi mənzil və fərdi evlə təmin edib. Dövlət başçısının sərəncamına əsasən 2021-2025-ci illərdə daha 11 min mənzil və fərdi evin bu kateqoriyalardan olan şəxslərə verilməsi nəzərdə tutulub. 2018-ci ildən bu proqram demək olar ki, 3 dəfə artırılıb. 2018-ci ildə 626 mənzil, 2019-cu ildə 934, 2020-ci ildə 1572 və artıq bu il 3000 mənzil və fərdi ev müharibə əhalilərinə və şəhid ailələrinə təqdim ediləcəkdir. Təbriz özün müddətdən artıq hərbi xidmətə yazılanda bir arzu ilə getmişdi ki, ana, bəlkə maaşım yüksək olar, bəlkə Allah bizə bir ev qismət eləyər. Biz ailədə hal-hazırda 3 nəfər, mən həyat yoldaşım, bir də Təbrizmin qardaşı Nicat. İki otaqlı mənzil təqdim ediblər bizə. İndiyə qədər heç otağım olmamışdı. Mən xoşbəxtəm ki, belə bir otağım olub. Düşünürdünüzmü ki, sizə ev veriləcək? Xəbəriniz var ya? Vallahi mən açıq desəm, mən heç inanmırdım. Yəni, bu tezlikdə, qısa bir zamanda evin verilməsi.
Qeyd edək ki, həssas qrupdan olan ailələrə bu il ərzində nəzərdə tutulmuş 3000 mənzildən 1850-si artıq verilib. Eyni zamanda cari ildə bu kateqoriyadan olan şəxslərə 150-dən çox avtomobil də təqdim olunub. Aidə Zərgərli, Röyal Muxanoğlu, ARB Xəbər. Avtomobilin şüşəsinə bayraq vuranların nəzərinə ilə bugündən bayrağı sökməyiniz məsləhətdir. Çünki bununla bağlı Daxili İşlər Nazirliyinin xəbərdarlığı var. Nazirliyin şöbə rəisi Elşad Hacıyev bildirib ki, şəxsi nəqliyyat vasitələrinin müxtəlif hissələrinə, şüşələrinə kuzaya bayraq vurula bilməz. Bayraq pərdə günlük kimi istifadə olunmamalıdır. Çünki o bayraqlar yağışın, küləyin təsirinə məruz qalır. Bunu nəzərə alaraq yol polisi bu istiqamətdə profilaktik tədbirlər görür. Fövqəladə vəziyyət hər kəs üçün təbii ki, qaçılmazdır. Yanğın və digər belə hallarda vətəndaşların dadına çatansa təbii ki, Fövqəladə Hallar Nazirliyinin xilas etmə qrupları olur. Lakin onlar bəzən hadisə baş verən yerə vaxtında gəlib çata bilmirlər. Səbəb nədir? Sujetimiz var. Çox mənzilli yaşayış binasına yanğın təhlükəsi üçün gələn Fövqəladə Hallar Nazirinin ağır texnikaları binanın həyətinə daxil ola bilmir. Səbəb isə vətəndaşların avtomobilləri düzgün yerdə park etməməsidir. Baxın, ərazidə demək olar ki, bütün yol tamamilə daralıb və Fövqəladə Hallar Nazirliyinin hadisə yerinə gələn avtomobili binanın həyətinə daxil ola bilməyib. Niyə gözləyirsiniz, niyə daxil olmur hadisə yerinə? Həmişəki problemdir yenə, düzgün parklanma baş vermir ona görə. Gördüyünüz kimi, harada gəldi saxlayırlar, binanın girişi, çıxışı, harada gəldi saxlayırlar. Elə sakinlərin avtomobillərini harada gəldi saxlaması, baş verəcək hadisə yerinə gələn yanğın söndürmə maşınlarının binaya daxil olmasına maniə yaradır. Bu isə özlüyündə yanğının daha geniş vüsət almasına səbəb ola bilər. Bu istiqamətdə inzibati xətalar məcəsində nəzərdə tutulmuş cəza tədbirləri də var. Sadəcə, yenə deyim, sakinlərin təəssüf ki, böyük qisminin səhlənkarlığı və obyekt sahiblərinin də buna bir qədər şərait yaratması mövcud vəziyyətə səbəb olmuşdur. İndi müşahidə etdiyiniz vəziyyət gələcəkdə böyük fəsadlara, yumuşaq desək, faciələrə səbəb ola bilər. Problem təkcə bununla da bitmir. Binaları tikən şirkətlər binanın su çəni, yanğın hidratları, su dolabları, yanğın önləyici mexanizmlər və onları göstərəcək olan plakatlar ilə təchiz olunmasına, eləcə də plakatın gecə üçün işıqlandırılmasına məsuliyyətsiz yanaşır. 600-dən çox sakini olan binanın yanğın mühafizə sistemi yoxdur. Yəni siz görürsünüz, yanğın söndürmə borularının içində 400 kilopaskal su olmalıdır, heç hansı işləmir. Bəzi mərtəbələrdə yeri dibli boruları yanacaq yeşiklərini çıxartmışlar. Aparılan təhlillər onu göstərdi ki, yaşayış ünvanları və hərəkətin intensiv hissələrində mövcud vəziyyət ürək açan deyil və yanğın söndürmə maşınlarının hadisə yerinə zamanında gəlməməsi hər an faciə ilə nəticələnə bilər. Vüsal Lalayev, Emin Rızayev, ARB Xəbər. Azərbaycanın ilk tibbi istehsal zavodu olan Diamet bugünə qədər bir dəfəlik şprislər istehsal edib. Bugün isə tamamilən fərqli və yeni istehsal xəttini quraraq COVID-19 Pfizer testlərini istehsal edir. Zavod yeni istehsal xəttini quraraq, COVID-19 virusunun PCR üsulu ilə aşkarlanması üçün istifadə olunan reagentlərin istehsalına başlayıb. Ölkədən küllü miqdarda valyuta axının qarşısı alınacaq. İkincisi, yerli testlərin qiymətinin aşağı olması ölkədə aparılan COVID testlərinin də qiymətinin düşməsinə səbəb olacaqdır. Daha sonra istehsal etdiyimiz COVID testlərinin kontaminasiya riskinin olmaması pasientlərə yanlış pozitiv nəticələrin verilməsini aradan qaldıracaqdır. Artıq bir saat ərzində sadə COVID-19 testləri ilə yanaşı COVID testlərinin mutasiyalarını da təyin etmək mümkün olacaqdır. Zavodun günlük istehsal gücü 20.000 testdir. İstehsal bir aydır davam edir. Yaxın zamanda qonşu ölkələrə ixrac da nəzərdə tutulur. Bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Kanalı dəyişməyin, diqqətinizə görə minnətdaram.